Bu prosesdə iştirak edən şirkətlər, xüsusilə SOCAR və BP bir-biri ilə strateji əlaqələr qurmuş iki aparıcı şirkətdir. Bu əlaqələr ən azı 30 ildə davam edəcək. Bugün aramızda nümayəndələrinin iştirak etdiyi aparıcı maliyyə qurumları da var. Bunlar Dünya Bankı, Avropa Yenidən Qurma və İnkişaf Bankı, Avropa İnvestisiya Bankı, Asiya İnfrastruktur və İnvestisiya Bankı, Beynəlxalq Maliyyə Korporasiyasıdır. Yəni, bütün aparıcı maliyyə qurumları bizimlədir. Biz ümidvarıq ki, səmərəli əməkdaşlığımızı bərpa olunan enerji sahəsində də davam etdirəcəyik. Bugün biz Azərbaycanda Mazdar və Aquapower kimi investorlarla birlikdə günəş və külək enerjisinin istehsalı ilə bağlı iki sərmayə layihəsini həyata keçiririk. Bu layihələrin ümumi həcmi 470 megavatdır. Həmçinin bu yaxınlarda BP şirkəti ilə birlikdə bir layihənin icrasına başlayacaq. Bu, işğaldan azad olunmuş Cəbrayıl rayonunun ərazisində inşa ediləcək 240 megavatlıq elektrik stansiyası olacaq. Yəni, cəmi 710 megavat. Hər şey plan üzrə gedərsə, təxminən bir il və ya il yarım ərzində biz bu həcmdə bərpa olunan enerji istehsal edəcəyik. Bu isə 100 milyonlarla kubmetr qaza ixrac məqsədləri üçün qənaət etməyə imkan verəcək.